Vətənpərvərlik ən dərin, ən müqəddəs, ən ülvi hisslərdən, duyğulardan biridir. Hər bir adamın qiyməti onun vətənə, millətə xidməti ilə, əsil insanlıq ləyaqəti və vətənpərvərlik hissi ilə ölçülür. Vətən sevgisi, vətənə məhəbbət insanın daxilindən, qanından, genindən gəlir. Bu sevgidən doğan şəhidlik zirvəsidir ki, əsrlər boyu bitməyən qəhrəmanlıq nümunəsidir. Məhz Xəyyam Səmədov kimi. Xəyyam Səmədov yazısı silinməyən bir iz qoydu qəlblərdə. Xəyyamın vətənə olan bağlılığı onun tam əzəldən, uşaqlığından qanında, genində var idi. Sözsüz ki, bu onun bir şəhid məktəbində dərs almağını da bir daha sübut edirdi ki, vətən torpağı Xəyyam Səmədov təki oğullar yetişdirdi. Xəyyam Mirazim oğlu Səmədov 16 yanvar 1986-cı ildə Qəbələ rayonunun Mirzəbəyli kəndində anadan olub. O doğulduğu Mirzəbəyli kəndində Şəhid İlham Kərimov adına tam orta məktəbində təhsil almışdır. Daha sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. Təhsilini tamamladıqdan sonra Azərbaycan Silahlı Qüvvələrinin sıralarında leytenant hərbi rütbəsi ilə xidmətə başlayıb. Vətən torpağını öz yastığı bilən Xəyyam gənc yaşlarından sinəsini vətən yolunda düşmən gülləsinə sipər etdi. Soyuq səngərlərdə yağış qar bilmədən döyüşdü Xəyyam Səmədov. Nə qədər çətin olsa da bu yolu o istəyərək seçdi. Geridə iki övladı olmasına baxmayaraq yenə də geri çəkilmədi. Özünü yox, vətəni düşündü. Azərbaycan Silahlı Qüvvələrinin mayoru olan Səmədov Xəyyam Mirazimoğlu Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən 20 sentyabr 2023-cü il tarixində həyata keçirilmiş uğurlu lokal antiterror tədbirləri zamanı şəhid olub. Xəyyam Səmədov yaşasaydı 38 yaşı olacaqdı. Bugün isə onun ölümündən 4 ay ötür. 2024-cü il 16 yanvar Şəhid Xəyyam Səmədovun doğum günüdür. Hər kəsin vəzifəsi olduğu kimi Qəbələ televiziyası üz tutdu Mirzəbəyli kəndinə, Xəyyam Səmədovun ziyarətinə. Xəyyam Səmədovun doğum gününə onun ailə üzvləri, atası Səmədov Mirazim, anası Səmədova Səba, qardaşı Səmədov İlşad, bacısı Səmədova Gülşən, həyat yoldaşı Səmədova Piyalə və övladları Səmədov Murad və Səmədov Nicad. Eləcə də qohumları, şəhid ailələri, kənd sakinləri, döyüş yoldaşları, rayon icra hakimiyyətinin nümayəndələri, Qəbələ Dövlət Tarix Bədii Qoruğunun kollektivi və digər şəxslər iştirak etdilər. Mərasim ilk öncə Qurani Kərimdən ayələri ilə başlandı. Tədbiri Qəbələ televiziyasının əməkdaşı, aparıcı Mehman Şəfiyev açıq elan edərək vətənpərvərlikdən və şəhidlik zirvəsindən söz açdı. Xəyyam Səmədovun bir ömür boyu yaddaşımızda əbədi qalacağını söylədi. Sonra sözü Xəyyam Səmədovun atası Mirazim Səmədova verdi. Bir atanın baxışında nə qədər qəm kədər olsa da bir o qədər də qürur hissi var idi. Hamıza əvvəlcədən öz dəli təşəkkür edirəm ki, qışın bu şaxtasında mənim balamın bir dönümlə, yəni anadan olduğu günü qeyd etmək məqsəd üçün burada yaşamışıq. Yəni biz fəxr edirik, atası da, atası olaraq mən anası Sabah xanım da fəxr edirik ki, bizim Xəyyam kimi bir oğlumuz olub, bugün məsəl üçün ayın 19-dan qədər, sentyabr ayın 19-dan qədər bizim oğlumuz idi, indi Azərbaycan tanıyan Azərbaycanlı oğlu. Şaxtarı və soyuq olmasına baxmayaraq, hər kəs şəhidini sevərək onun məzarı önünə toplaşmışdı. Ürəkləri sözlə dolu olan şəhid ailələri də çıxışlar edərək Xəyyam Səmədova Allahdan rəhmət və ailəsinə səbir arzuladılar. Onun ömrü balalarına versin, Allah anamıza bütün şəhid analarına çox səbir versin. Bugün biz Xəyyam balamızın işığına toplaşmışıq. Xəyyam 19-20 sentyabr antiterror əməliyyatında şəhid olmuş
mayorumuzdur. Yeri cennet olsun ailesine, balalarına, atasına, anasına. Sabır dilerim Allah'tan. Cennet mekan olsun, ruhu şad olsun. Ucalan bayraklar, hansı ki o bayrakların üstünde minlerle yiğidin kanı var. Onlar bir daha inmesin. Düşmenle sen geride dövüşen balalarımız, Allah onları korusun, onlara güç kuvvet versin. Allah azizlerine sabır versin. Biz insanlar başa düşmeliyiz. Bak bugün mayorumuzun, bu şehidimizin ışığına toplaşan, değer veren halkımız. Celil müəllim demişdi. 100 il ömür olsa da vətəninə dəyər verən sıravi, sadə fəhlədən tutmuş, kasıb ailədən çıxmış varı ya alim ya kasıb insan olmağına baxmayaraq vətən uğrunda gedən şəhidinə qiymət verirsə, bir şəhid anaları, ataları adından onlara çox sağ olun deyir. Onlar var olsun. Gələcəyə elə bir məktəb müəllimləri, müəssisələr, elə bir idarələr tohum səpsin ki, Azərbaycanın bütövləşən vətəni uğrunda canından keçmiş hər bir vətən evladını unutmasınlar. Biz bir gün varız, sabah yoxuq. Cənab mayorun atası Niyazın müəllimə başsağlığı verirəm. Allah rəhmət eləsin. Allah müzəffər ordumuzu qorusun. Bir daha şəhid xəbərinlə üzləşmək. Mən bütün şəhidlərinə və onların valideynlərinə fərqlərdim. Vətənpərvər insanları var. Bəli, bu mənada biz, Azərbaycan xalqı xoşbəxt bir xalqdır ki, onun belə qəhrəmanları var. Bəli, nə qədər ki Azərbaycanın belə qəhrəmanları var, bu ölkə basılmayacaq. Düzdür, müəyyən vaxtlarda, anlarda bu ölkənin baş üzərini qara bulud dağılır. Müəyyən zamanlarda biz hətta işğal altında da yaşayırıq. Amma bir gün gəlir, özümüzü topluyuruq, ayağa dururuq və bu vətəni azad eləmək uğrunda övladlarımızı Azərbaycan yolunda şəhid olaraq verməyə məcbur oluruq. Bəli, yaşasın belə övladlar böyüdən şəhid ailələri, yaşasın belə övladlar böyüdən Azərbaycan vətəndaşları. Qarabağın cəmalını görən gündən mail oldun, neşə sönmüş ocaqlarda öz əlinlə yandırdın şam. Bugün sənin mövludundur, mübarəkdir, şəhid xəyyam. Vətən üçün hər vətəndaş can verməyir, sənsə verdin neçə-neçə can verəni, gözlərinlə özün gördün. 44 günün şəhidlərin yaddaşına bir-bir hördün. Aldın mənfur düşmənlərdən, ürəyincə sənin tiqam. Bugün sənin mövludundur, mübarəkdir, şəhid xəyyam. Tarix yazan igidləri öyə-öyə tarix yazdın. Onlar bizim baş tacımız, deyə-deyə tarix yazdın. Hünərinlə qorxaqları əyə-əyə tarix yazdın. Necə deyim, ömür gündən alanmadın doyunca kan. Bugün sənin mövludundur, mübarəkdir şəhid xəyyam. Xəyyam Səmədovla bir taburda xidmət edən döyüş yoldaşları onun haqqında söyləməklə tükənməyən titrək səsləri ilə onun ürəklərdə yaşayacağından və bir nümunəvi hərbçi olduğundan daim danışacaqlarını söylədilər. Allah rəhmət eləsin, ruhu şad olsun. Allah qalan ömrünü bağlarına bağışlasın. Sonra isə Mehman Şəfiyev sözü bir sıra idarə və strukturların nümayəndələrinə verdi. Onlar da öz çıxışlarında Xəyyam Səmədovun iqidliyindən və qan yaddaşımızdan əsrlər boyu qalacaq deyə söz açdılar. Başlanmaları, bu güzel günleri arzulayan Tanrı şehidinize rahmet eylesin, ruhu şad olsun. Benim kohumum, kentçim, hem de şagirdim Xəyyamın ad günüdür. Bilmirəm necə təbrik edeyim. Necür deyim ki, ad günü mübarək olsun. Allah qəni-qəni rahmet eylesin. Mən bir
yerdə təsəlli tapıram ki, bir qazar kimi mən onu sətirlərdə işıqlandırmışam. Onun haqqında kitab yazdım, sağlığında. O isə bizə o kitabın əvəzində qələbəni bəxş elədi. Allah qəni qəni rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Xəyyəm Səmədovun bacısı qızı Seyidova Bənövşə qəhər göz yaşları ilə dayısının igidliyindən bəhs edən şəhidlərə məxsus şeir nümunəsi səsləndirdi. Salam şəhidin yarı, bilirəm darıxırsan, bir ömür gələr deyə pəncərəyə baxırsan, bilirsən gəlməyəcək, yol yoxdur daha geri, şəhiddir sənin igidin, cənnətdir onun yeri, səni şəhid övladı, boynunu bükmə qəti, çünki heç bükülmədi, atanın şıx qaməti, şəhiddir sənin atan, ay ölkənin çırağı, şəhidlər diri qalar, şəhidlər ölməz axı. Sonda Xəyyəm Səmədovdan bizə yadigar qalan iki balası, Nicat və Murad Səmədovlar, ataları haqqında qürur hissi duyduqlarını və onu heç zaman unutmayacaqları və onun bu əbədi yolunu hər zaman nümunəvi bir şəhid balaları olaraq yaşadacaqları haqqında söz verdilər. Cənnətdəki ad günüm bəri ata, mən səninlə fəxr edirəm. Xəyyəm Səmədov haqqında danışmaqla bitməzdi. Tədbirin davamını isə hər kəs onun doğulduğu həyatda davam etdirmək üçün onun evinə yol düşdü. Xəyyəm Səmədovun ölümündən sonra Azərbaycan torpaqlarının azadlığı uğrunda göstərdiyi qəhrəmanlığa və igidliyə görə 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və vətən uğrunda medalı təqdim olunmuşdur. Biz də Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkət adından şəhidimizə Allahdan rəhmət və ailəsinə səbir arzulayırıq. Cənnətdəki yaşın mübarək şəhidim. Mehdi Abbasov, Nargilə Əsbənli, Qəbələ TV.